Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan və Pakistan orduları birgə hərbi təlimləri keçirəcək. Bu barədə Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun ölkəmizdə rəsmi səfərdə olan Pakistan Silahlı Qüvvələrinin quru qoşunlarının komandanı, ordu generalı Qamar Cavid Baçvanın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüş zamanı razılıq əldə olunub. Bildirilib ki, tərəflər hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivlərinin müzakirəsi zamanı DAX təlimi mərkəzlərinin birgə istifadəsi və DAX təlim heyətinin hazırlanması ilə bağlı da razılığa gəliblər. Baş Dövlət Yol Polisi İdarəsi Abşeron rayonunun Novxanı qəsəbəsində yol polisinin sürücüdən rüşvət alması iddiası ilə bağlı yayılan video görüntülər haqqında açıqlama verib. Meydan TV-nin məlumatına görə videoda yol hərəkəti qaydasını pozan sürücünün yol polisi əməkdaşı tərəfindən saxlanıldığı görünür. Daha sonra davam etdirilən söhbət zamanı sürücü qaydanı pozduğunu etiraf etsə də yol polisi əməkdaşına rüşvət təklif edir. Polis isə məbləğlə razılaşmayaraq "Bu nədir verirsən 100 manatlı qayda pozuntusuna?" deyə reaksiya verib. Daha sonra isə o sürücü barəsində protokol tərtib etmədən onu buraxıb. İdarənin sözçüsü polis polkovnik leytinantı Namidan Piriyev açıqlamasında bildirib ki, yayılan video görüntülərlə bağlı araşdırma aparılır. Hazırda xidməti yoxlama aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət verəcəyi deyə polis bildirib. Sən də hardan gördün sən? Görüb maşından söhbət edin sən. Allah olsun sənə. Mətərsən yəni. Keçmişəm, keçmişəm. Kesin Allah kömək eləsin, ayvallah. Sos dramat sağ ol, məcəlisən. Sənə bir yana sağ ol verəcəm. Sağ olsun, bir yana sağ ol verəm. Sən zaten nətər gördün məni. Sən maşınla danışırdın. Mən də gördüm, sən maşından danışsan. Eşdirsən məni, qardaşsan. Ancaq mənə çox maxt gəldir. Sən mənə haradan gördün? Maşın sosu olma olsun, sən boşluğun bu bir. Sizdə bu nədir verirsən, 100 manatlardır. Bir dənə 100-lüyüm var, bax. Yox, yox, onu tut. Bu, sən... Sən canı onu tut. O sənin, bu da mənim. Görsən, mən səninlə bir qardaşına söhbət edərim. Bax, gördün, saxlama. Mən də sənin bir dostum. Mən də... Beyləqanda ağır yol nəqliyyat hadisəsi baş verib. Kanal 13 məlumatına görə qəza bugün saat 12 radələrində Bəhrəmtəpə Mingəçevir avtomobil yolunun Beyləqan rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Hadisə zamanı Beyləqan rayonu Türklər kənd sakini 1958-ci il təvəllüdlü Aydınov Murad Nikuloğlunun idarə etdiyi 11BJ137 dövlət nömrə nişanlı VAZ-21011 və Beyləqan rayon 2-ci aşıqlı kənd sakini 1958-ci il təvəllüdlü Ağayev Hidayət Seyid İmranoğlunun dükkan arxasında olduğu 11BX921 dövlət nömrə nişanlı VAZ-2107 markalı avtomobillər toqquşub. Hadisə nəticəsində VAZ-2101-in sürücüsü dünyasını dəyişib. 07-nin sürücüsü və avtomobildə olan sərnişinlər Beyləqan rayon 2-ci aşıqlı kənd sakinləri Fətiyev və Gülandan Kərim qızı, Paşayev və Zülfiyə Kərim qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib, bakla bağlı araşdırma aparılır. Ermənistandakı parlament seçkiləri nəticələrinin Dağlıq Qarabağdakı vəziyyətə təsirindən danışmaq hələ ki tezdir. Bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bugün Moskvada keçirilən mətbuat konfransında bildirib. Seçkilər yenicə baş tutub. Bu nəticələrin yeni şərtlərdə siyasi həyatın formalaşmasına necə təsir edəcəyi hələ bəlli deyil. Gəlin hökumət qurulana qədər gözləyək deyə Lavrov sözlərinə əlavə edib. Qeyd edək ki, Ermənistan Mərkəzi Seçki Komitəsinin məlumatına görə Nikol Paşinyanın rəhbərliyi etdiyi vətəndaş müqaviləsi partiyası növbədən kənar parlament seçkilərində qalib gəlib. O, seçicilərin 53,92%-nin etimadını qazanıb. Robert Koçaryanın rəhbərliyi etdiyi Ermənistan bloku isə 21,4% səslə ikinci olub. Mənim şərəfim var bloku 5,23% çiçəklənən Ermənistan partiyası isə 3,96% səslə uduzublar. Aydınlanmış Ermənistan 1,22%, Erməni Milli Konqresi 1,54% səslə sonuncu pillədə qərarlaşıblar. Ermənistandakı seçkilərdə 1.281.911 nəfər səs verib.
Ermənistan Azərbaycanla Rusiyanın iştirak etdiyi sülhü seçdi. Bu sözləri Rusiyalı politoloq Sergey Markov Ermənistanda ötən gün keçirilən parlament seçkilərində Nikol Paşinyanın qələbə qazanmasına münasibət bildirərkən deyib. Nikol Paşinyanın məhz bu siyasətini seçicilərin 54%-i dəstəklədi. Müharibə partiyası tam məğlubiyyətə düçar oldu. Koçaryan bloku 21%, onun müttəfiqi Serk Sarkisyan 5% səs topladı. Erməni cəmiyyəti Paşinyana hətta 2-ci Qarabağ savaşındakı ağır məğlubiyyəti belə bağışladı. Ona görə ki, erməni ictimaiyyəti artıq savaşmaq istəmir. O Köçəryanın müharibə çağırışlarından qorxub. Erməni xalqı sülh proqramının reallaşmasına, kommunikasiyaların açıqlamasına, iqtisadi inkişafı istəyir. Paşinyanın qələbəsi Cənubi Qafqaz üçün yeni üfüqlər açır və Azərbaycanla Ermənistan xalqlarının tarixi barışığı üçün imkanlar yaradır. Erməni ictimaiyyəti faktiki olaraq Azərbaycanla 10 noyabr razılaşmasına səs verdi. O Rusiya ilə dostluq şəraitində Azərbaycanla sülhə və müharibəyə qarşı səs verdi deyə o bildirib. İranın xarici siyasəti 2015-ci il nüvə anlaşmasından ibarət olmayacaq, əksinə bütün dünya ilə qarşılıqlı əlaqədə olacaq. Bunu İranın yeni prezidenti İbrahim Reisi deyib. O hökumətin xarici ölkələrlə diplomatiya aparmağa davam edəcəyini və bu yanaşmanın nüvə anlaşmasının dirçəldilməsi ilə bağlı davam edən danışıqlarla məhdudlaşmayacağını vurğulayıb. Dünya ilə qarşılıqlı əlaqədə olacaq. İran xalqının mənafelərini nüvə razılaşmasına bağlamayacağıq. Ölkəmizin maraqları təmin olunmadıqca nüvə anlaşması barədə danışıqlar aparmaq niyyətimiz yoxdur. Reisi nüvə razılaşmasının ləğv edilməsindən yalnız ABŞ-ın cavabdeh olmadığını, Trump-ın geri çəkilməsindən sonra Avropa Birliyinin də razılaşma üzərindəki vəzifələrini yerinə yetirmədiyini bildirib. Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-25, gündüz 34-39, Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 759 mm civə sütunu, nisbi rütubət gecə 55-65, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Zaqulpada 23-24, Türkiyənin Hovsan, Sahil, Şıxda 24-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi dağlı ərazilərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 36-41, dağlarda gecə 13-18, gündüz 26-31 dərəcə isti olacaq. Həftə ərzində Bakıda və Abşeron yarımadasında anormal isti, günün bəzi saatlarında durğun hava şəraiti, zəif küləklərin üstünlüyü, gündüz güclü temperatur diskomfortu gözlənilir ki, bu da əksər əhali üçün əlverişsizdir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.